Ötən ilin sentyabr ayında həyata keçirilən antiterror əməliyyatından sonra Ermənistan, Fransa və erməni lobbisi qarşılarına sanki Azərbaycanı izolyasiya etməyi məqsəd qoymuşdu. Hətta ilk dövrlərdə Avropa dairələrinin yersiz və emosional bəyanatları bəzilərini əməlli başlı həvəsə gətirmişdi. Amma Azərbaycan prezidentinin qəti iradəsi bütün planları alt-üst etdi. Azərbaycanın qərbdə gündən-günə yaxşılaşan münasibətləri Fransa başda olmaqla erməni lobbisinin arzularını ürəyində qoydu. Prezident İlham Əliyevin bu il Almaniyaya baş tutan səfəri sübut etdi ki, Berlin Avropada ən vacib siyasi, iqtisadi və strateji tərəfdaşlardandır. Son vaxtlar mənim Almaniyaya səfərlərim müntəzəm xarakter alıb və deyə bilərəm ki, son müddət ərzində Almaniya-Azərbaycan əlaqələri öz sürətli inkişaf dövrünü yaşayır. Mən keçən ilin mart ayında buradaydım, 2 ay bundan əvvəl biz Münxendə. Cənab kanslerlə görüşmüşdük. İki tərəfli gündəlik kifayət qədər genişdir. Almaniya-Azərbaycan əlaqələrinin inkişafı həm ölkələrimiz üçün, həm bütövlükdə Cənubi Qafqazın inkişafı və sabitliyi üçün çox böyük əhəmiyyət kəsb edir. Avropa nəhəngcilərindən hesab edilən İtaliya ilə əlaqələr də ənənəvi olaraq uğurla davam edir. Ötən ayın əvvəlində rəsmi Romanın Fransanın Azərbaycan-Ermənistan əlaqələrinin normallaşması ilə bağlı bəyanatlarını tənqid etməsi İtaliya ilə ölkəmizin normal məcrada olan münasibətlərinə işarədir. Ümumilikdə Avropa İttifaqı ilə münasibətlər Fransanın və Josep Borrellin hikayələrinə baxmayaraq uğurla davam edir. Artıq Avropa İttifaqının üzv ölkələri ilə strateji tərəfdaşlıq sənədlərinin sayı 10-a çatıb. Bununla yanaşı Slovakiya və Bolqarıstan liderlərinin Bakıya uğurlu səfərlərini xatırlamaq yerinə düşər. Böyük Britaniya-Azərbaycan münasibətləri də kifayət qədər yüksələn xətlə inkişaf edir. Amerika Birləşmiş Ştatları və Azərbaycan isə bugün konkret olaraq strateji tərəfdaşlıq səviyyəsində münasibətlərdən danışırlar. Yəni, hər iki ölkənin etibarlı tərəfdaş qismində bir-birinə sözün bütün mənalarında etibar edir. Azərbaycan-Çinlə münasibətlər baxımından yeni eranın əsasını qoyub. Azərbaycanla Çin arasında qarşılıqlı səfərlər ikitərəfli əlaqələrin de facto strateji tərəfdaşlıqdan deyuri strateji tərəfdaşlığa çatdırılmasını nəzərdə tutur. Azərbaycanın bugün Rusiya ilə münasibətləri isə müttəfiqli xarakter daşıyır. Azərbaycan Rusiya üçün doğrudan da şəffaf, məsuliyyətli, etibarlı tərəfdaşdır. Digər məsələlərlə yanaşı nəqliyyat və iqtisadi əlaqələrin inkişafı baxımından da vacibdir. Belarus prezidenti Aleksandr Lukaşenkonun Azərbaycana səfəri Minsk və Bakı arasında strateji tərəfdaşlığın səviyyəsini bir daha göstərir. Belarus Azərbaycana iqtisadi inkişafda və işğaldan azad edilən ərazilərin bərpasında hər cür köməklik göstərməyə çalışır. Atılan uğurlu addımlar sayəsində İranla olan anlaşılmazlıqlar demək olar ki, aradan qalxır. Qızqalası hidroqovşağının açılışı və Xudafərin hidroqovşağının istismara verilməsi tarixi hadisə olmaqla bərabər həm də sadalananların əyani göstəricisidir. Son illər Azərbaycan Mərkəzi Asiya ölkələri ilə əlaqələrin inkişafının yeni mərhələsinə qədəm qoyub. Bu münasibətlərin inkişaf etməsi isə təkcə Azərbaycan və Mərkəzi Asiya ölkələri üçün deyil, həm də bütün türk dünyası üçün mühüm əhəmiyyət kəsb edir. Kamil Eldaroğlu, ASTV Xəbər.